Ərəb diplomat Dohaya yardım edən ölkələrə də xəbərdarlıq edib. O, ya Qətər, ya biz deyə həmin ölkələrə seçim etməyi təklif edib. Ömər Qobaş Qətərə qarşı qadağaların daha da sərtləşdiriləcəyini deyib. O, Qətər əmrinin İranla əlaqələri davam etdirəcəkləri ilə bağlı dediyi sözlərə də münasibət bildirərək, məhz bu açıqlamaya görə əmirliklə əlaqələri davam etdirmək istəyən dövlətlərlə ticarət əlaqələrinin birdəfəlik kəsiləcəyini vurğulayıb. Riskə getdiyimizi anlayırıq. Tamamilə İranın təsiri altına düşə bilərlər. Biz nəticəni hesablamışıq. Qətər seçim etməlidir, deyə səfir vurğulayıb. Qətərə qarşı qoyulan tələblərin arasında Əl-Cəzirə telekanalının bağlanılması da yer aldığından BMT-dən məsələ ilə bağlı açıqlama gəlib. Qurumun söz və ifadə azadlığı nümayəndəsi David Kaye bu tələbi tənqid edərək Əl-Cəzirənin bağlanmasından media azadlığına böyük zərbə vuracağını qeyd edib. Bu, mətbuat azadlığına qarşı böyük təhdiddir. Beynəlxalq cəmiyyəti Körfəz ölkələrinin Qətərə istiqamətli tələblərindən imtina etməyə, media azadlığına yönəlik addımlar atmağa dəvət edirəm, deyə Kaye bildirib. Beynəlxalq İdman Yazarları Birliyi də Körfəz ölkələrinin Əl-Cəzirə telekanalının bağlanması tələbini qınayıb. Birlik yaydığı bəyanatda dünyanın heç bir yerində ifadə azadlığının siyasi səbəblərə görə məhdudlaşdırılmayacağı vurğulanıb. Xatırladaq ki, Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, Misir, Bəhreyn və bir sıra digər Ərəb ölkələri Qətəri terrorizmi dəstəkləməkdə ittiham edərək ölkə ilə bütün əlaqələrini kəsib. Adı çəkilən ölkəyə Küveyt vasitəçiliyi ilə barışıq şərtləri təqdim edilib. Dohadan başlıca olaraq İranla əlaqələrə son qoymaq, Əl-Cəzirə telekanalını bağlamaq, Türkiyə hərbi bazasını ölkədən çıxarmaq tələb olunur. Qətər əmri isə bu şərtləri qəbul etməyəcəklərini açıqlayıb.